insan Allah'a imanını sabit mühim değerlerden biri mutlak itaat'tır. mütləq itayət, yəni müqəyyəd itayət yox. Burada belə istədim, burada belə xoşuma gəldi, bu mən bacarıram və s. bu deyil. Mütləq itayət səmavi xəbərlərin doğru məlumatını əldə etmək və onu dəyişmədən itayət etməkdir. Budur insanın e, imanını imtahan edən tərəfləri. E, doğru deyirsiniz, bəzi insanlar var, səfərdə deyirəm, mən müasir dövrdəyəm, heç bir əziyyət çəkmədim və mən niyə doğrucumu pozum və niyə də tutmayım? mə olmuş olum. Onun da təbii ki peyğəmbər hədisinə istinadən cavabları var. Əziz peyğəmbərimiz sallallahu alayhi və, və sellem buyurur ki, eee Allahın müsafirdən oruc öhdəmini götürməsi, Allahın müsafirdən namazlarını qəsr olaraq qılma istəməsi Allahın bəndəsinə verdiyi hədiyyəsidir. Hmm. Deyin görüm hansı biriniz sizin hədiyənizi sizə qaytardıqda xoşunuza gələr. Yəni demə istir ki, siz ilah hüqumu dəyişməklə dinə ən böyük zərbə vurmuş yeah. olursunuz. Siz elə itayət edin, qayda və qanunlara tabe olun, bu insan imanına xeyirli olan bir şeydir.